Xəbər verildiyi kimi 2 gün əvvəl Bakı-Quba Rusiya ödənişli avtomagistralının Şabrandan keçən hissəsində ölüm və xəsarətlə nəticələnən avtoqəza baş verib. Publikazın məlumatına görə Bakı şəhər sakini 1997-ci il təvəllüdlü Cəfər Həsanovun idarə etdiyi BMW markalı minik avtomobili ödənişli yolda idarə etmədən çıxaraq aşıb. Nəticədə 26 yaşlı Cəfər hadisə yerində aldığı xəsarətlərdən ölüb. Daha 3 nəfər Bakı şəhər sakinləri 2003-cü il təvəllüdlü Nərmin Elnur qızı Dəhməzova, 1998-ci il təvəllüdlü Qocayeva Leyla İsmail qızı və 2002-ci il təvəllüdlü Emin Sərdaroğlu Xudiyev müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Şabran rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Bildirilir ki, qəzaya düşənlər dost olublar.